Il mercredi il mondo, non è la prima, sono pensando a me. Qiymətli qiymətli pensiyə deyəzim deyərdi, çünki qutudan yeni çıxır. Siz bəyəndiniz modeli, həmin an skrin eləyib WhatsApp-a direkt sabah atsanız, qiymət barədə, ölçü barədə isə məlumat verəcək inşallah. Ya, vaxtlarda xeyirli olsun. Görüb burada yine hansı gözəlliklər gözləyir bizi. Mülayimi də buradan. Asobu salamlayırıq. Dedi ki, mənim ki, polenlər olan qutunu açıcı Jesus'da qalıram. Biz de dedik ki, yox da, mülayim, böyük qutularımız var orada, onlardan açıcı. O da getdi. Bilseydik ki, indi bugün polenlər açıcı qalardı. Baxın, ilk növbədə belə bir modelimizdir. Sin üzərindən vizyon naxışlarla təhsil. Bizim sifarişlərimizdir, yeniden gəlib. Bəli, sifarişlərdir, bilirəm, onun önündə. Mən Nazı xanım, əgər görürsəm. Bəli. Mənə yazsın. Çox istəmişdi. Zamoklandı. Sinsəsi. 340 parçadandı xanımlar. Şifondu. Podium bütün xanımlar gözəldi. Belə bir. Baxın, Astar Pat Kulaqqa modeldədir. Sizlərə təqdim edirik bu modelimizi. Qollarının kənarı rezinkadandı. Baxın. Bu da ki, əsil var. Podium xanımlarını. Nə, o birisi modeldə verin. Axşamınız xeyir olsun, hər vaxtınız xeyir olsun. Birinci karapka necə baxaq, biz canlı seyir verib saxlayacaq. Canlı xanımlar, qayd edəcək yoxdur. Bəli. Belə az sən, deba belə. Şöyle giriş edib, baxa bilərsiniz. Paflakası var bunun? Yox. Yoxdur. İçində bir kişiydi o, paflakası. Kişiydi. Yani, buradan açıldı yani. Yox. Sizlere təqdim edirik növbəti modelimizi ki, belə baxaq. Çox güzel, çox sağ olun. Super. Ünvanı qeyd edəcəm. Maradın təqdimatını bölməyim. Hə, ikdən giyindirmək lazımdır, onu öyrə. Əyib yox, mən indi bunu təqdim edirəm, siz onu hazırlayın. Bu İlahi xanım nəyində təqdim olunubdur, səhifəmizdə var, söyləməsə baxa bilərsiniz. İlahi xanımıza, baxın, belə bir valan var. Çox maraqlı səliqəyə təqdim edir, çox sağ olun. Buradan da daşlarla, qaşlarlandır. Baxın, yaxınlaşdırın kameraları, xanımlarımız görsün, görün necə də rahat bir modeldir. Ay, sağ olun. Baxın, bu da bunun hazır versiyasıdır, xanımlar. Altdan da patqılaq qeynandır. Çox super, əsl var meclis yaraşığı olmaq istəyən xanımlara mənim önərim, baxın bu modellərdəndir, polen modellərindən sizlərə təqdim edirəm. Bir dənə bu gözəlliyə baxın, şifon parçadan yüp yüngül deyək xanımlar. Yəni adətən toy paltarını misalın açanda çox ağır olur. Bunlar yüp yüngül modellərdir sizlərə təqdim edirəm. Yəni kim ki çox daş, qaş bəyənmir, misalın yaxın adamın toyuna, qız toyuna, oğul toyuna, kim ki çox bəyənmir, amma istəyir şıq modeli olsun. Baxın, mən poleni məsləhət görürəm. Çünki çox rahat modellər izləndir. Ölçü 42-50 ölçü aralığındadır. Burada da var. Eyni modellərdir. Yəni, necə? Neyse, 59. 6 yox. 6-6. 6-6 oradadır, ilişim. Burada. 5-6, var, bilmir, maraqlı. Mən ünvanı gedirəm, Bülbül Prospektləri 8A, Heydər Əliyev Sarayının yaxınlığındadır. 46 növ məktəblə, üz, böz. Neysə, baxın, bu da belə bir modelimizdir. Həbələ ki, bunun patqatqası var. 16. Buradadır, beri qeyd edirəm. Çox maraqlıdır ya, xanımlar. Baxın, bu alt hissəmi ön hissədən də, baxın, bir də belə bir hissəni keçirlərə bıraq. Həqiqin keçirlər. Çox möhtəşəm və dəbdən düşməyən qeyimlərdir. Arxadakı manikinin üzərindəki dəstən sevə-sevə mən də aldım, çox sevdim. Can, can sağına xoş günlər. Baxın, hissədən belə bir açıq modeldir, sizlərə təqdim edirəm bu modeli. Altdan da belə bir yuxarıdan patqılaq qeynandır. Burada belə bir kəmər. Ünvan 28 mayda, 46 məktəbdən üzbəyiz. Əcəmdə filialımız çox. Əsr bu da. Qız anası, oğul anası üçün əsr var, super bir modeldir ki, hansı ki, rəng giyinməyi sevmirsə. Zagulbada bu mallardan olacaq, inşallah. Zagulbada bu mallardan inşallah, bəli, olar. Baxın, sizlər təqdim edirəm bu modelimizi. Kim ki, əgər misal üçün xanımlar rəng istəmir, qara model istəyir, baxın, əsr bax bunlar, o. Xanım xatın əsr kübar stilə uyğundur, cüpur broş modeldəndir sizlərə təqdim edirik, baxın. Bir bu gözəlliyə baxın, ey xanımlar, qollarının kənarı çox rahat bir modeldir. Sizlərə təqdim edirəm. Qiymət 260 manat. Bu modellərimizdə bəli.
42-dən 52-yə qədər ölçülərləndir. Böyük burada başqa hansı modelimiz var? Bu da xanımlar, podiumun sevimlisinə çevrilən bir modellərdəndir. Sizlərə təqdim edirik. Əcəmdə xeyir yoxdur. Bu bitmişdən. Bəli, bir ədəd İlahə xanım çəkilişə geyinib. Aha, baxın, bu da çox mağazamızda bitmişdi. Sifarişlərdir, gəldi. İlahə xanım indi görüb çox bəyəndilər. Bəli, istəyənlər 0-5-317-10-71 nömrəsindən əlaqə saxlaya bilər. Bəli. Xanımlar, bir bu gözəlliyə baxın. Gör necə keyfiyyətli modeldir ki, baxın, bunun bura astar hissəsinə torla kiblər istehsal ediblər ki, o qol tərcəyəndə və yaxud bir şey olanda şifondur, qiymət sürüşməsi. 370 o, onu saxlayır. 42-dən 52-yə qədər ölçülərlə, baxın, burdan belə bir patqılatqası da var ki, astarı atlaslandır. Çox super. Model əyində səhvəmizdə var, İlahə xanım da indi paylaşdı. Bəli, bir bu gözəlliyə var. Nəmin, burdan artıq sən tut. Buradan bir də həmən tutum. Pəh, pəh, pəh. Görün necə gözəl bir dənə modelin var, sizlərə təqdimatını edirəm. Ön hissədən də razılığı var. Çox şiq qalacaqsın. Çox super bir modeldir ya xanımlar. Üzərinin biz 142 nəfəyik. Qollarının kənarı deyilmiş. Astar tordan. Maşallah, hər funksiyası var bu modelin. Baxın, bu da son modelimizdir, sizlərə təqdim edirik. Bel hissəsi deyilmiş. Yaxşıyam, siz necəsiniz Yusuf Səbəs? Bəli, cartınan modellərdəndir. Qara rəngi sevən xanımlarımız üçün qollarının kənarı cüpurdan, rezinka, ön hissədən də belə bir modeldir. Ətir hissəsi də balandır. Sizlərə təqdim edirik. 42-dən neçəyə qədər ölçülərlə? 50-yə kimi. 50-yə kimi. Super. Ay, axşamınız xeyir, necəsiniz? Şükür, yaxşım, siz necəsiniz? 320 manat olmalıdır. Bunun bizdə başqa rənglər də var idi. Ağ rəngli var idi. Maloş. Maloşun, hər səhv. Çox super rəngli idi o da. Ondan da yəqin ki, kəşf ki, gələ yolda, onu da xanımlarınızın çox sevimli modellərindəndir. Baxın, bunların hər biri xanımlar, biri-birinin sifarişlərdir. Bilirsiniz ki, bizdə...